Kalır her karış Çelsun gayıtta Harge yaradır Ersun gayıtta Canlanır her karış Çelsun gayıtta Sumqayıt 70 yaşını təntənə ilə qeyd edəcək. Bu sözlər Sumqayıt şəhəri 41 nömrəli tam orta məktəbdə keçirilən tədbirdə səsləndirilib. Çıxışıda məktəbin direktoru Leyla Əliyeva qeyd edib ki, Sumqayıtın tarixi ötən əsrin 30-cu illərindən başlayır. 1949-cu il noyabrın 22-sində Sumqayıta şəhər statusu verilib. Bir zamanlar ona gənclik şəhəri deyirdilər. Çünki şəhərin ilk özüldaşlarını düzənlərlə, onun ilk sakinləri də gənclər idi. Sonralar Sumqayıt yeni adlar qazandı. Sənaye şəhəri, kimyaçılar şəhəri, inşaatçılar şəhəri. Bugün isə gözəlliyi ilə dünyaya meydan oxuyan şəhər statusunu qazanıb. Doğma şəhərimiz olan Sumqayıt ötən müddətdə zəngin inkişaf yolu keçərək ölkəmizin böyük sənaye mərkəzlərindən birinə çevrilir. İri müəssisələr şəbəkəsinin və müvafiq infrastrukturun formalaşması şəhərin mədəniyyət, elm, təhsil, səhiyyə, idman və digər sahələrdə tərəqqisinə güclü təkan verib. Bugün milli dövlət quruculuğu prosesinin fəal iştirakçısı olan Sumqayıt qazandığı uğurları ilə Azərbaycanın iqtisadi qüdrətinin daha da artırılmasında yaxından iştirak edir, ölkənin mədəni və intellektual potensialının gücləndirilməsinə töhfələr verir. Digər çıxış edənlər də qeyd ediblər ki, 2019-cu il noyabr ayında Sumqayıtın şəhər statusu almasının 70 illiyi tamam olur. Bununla bağlı ölkə prezidenti İlham Əliyev Sumqayıt şəhərinin 70 illik yubileyinin qeyd edilməsi haqqında sərəncam imzalayıb. Tədbir ədəbi bədii kompozisiya ilə davam etdirilib. Elvin Qudratov, Şəmistan Fikrətli, Valid Kərimov, Dünya TV.